tamaşaçımız yazır ki, əgər sinifdə 30-35 şagird varsa, kurikulum nə qədər effektli ola bilər? Ümumiyyətlə, belə bir tələb varmı ki, sinifdə nə qədər uşaq olmalı? Nə deməkdir? Birinci 35 olur, 10 olsun, 55 olsun. Hə, burada mən Zahir müəllim, mənim qrup yoldaşım olub, tələb yoldaşı olur. Bu, burada müəllim, yəni ona görə biraz da ərkim çata bilər deyib. Zahir müəllim timsalında deyirəm, digər müəllim dostlarımız inciməsin. Müəllim biraz sinifdə canlı olmalıdır, hərəkətli olmalıdır, yorulmalıdır. 35 şagird var sinifdə. Müəllim deyir, texnologiyalar yoxdur, kurikulumun cavabına verən sistem yoxdur, yəni məktəb cavab vermir. Qardaş, kurikulum nə deyir? Debat deyir, debat üçün hansı kompüter lazımdır, ağıllı lövhə lazımdır. Yəni, o varsa belə, normal yaradıcı müəllim üçün, istəyir bu gözəl belə bir saray olsun, sizin studiyanız kimi, istəyir də bir uçuq daxma olsun, o auditoriyanı idarə eləməlidir. Bunu canlı şəkildə, ayaqüstü, hərəkətli, dinamik, emosional, yaradıcı, əyləndirici və müəllimin sinifdə, şagirdi darıxmamalıdır. Bu istəyir ənənəvi metod olsun, istəyir kurikulum metod olsun. Həmşə də olub. Şagird sinifdə darıxmamalıdır. Əgər Zahir müəllimin, yəni dost olaraq da belə bir tanıdığım olduğunu görürüm, Zahir müəllimin sinifində şagird darıxmırsa, Zahir müəllimin sinifində şagird həvəslə qulaq asırsa, Zahir müəllimin sinifində şagird ona cavab vermək üçün canfəşanlıq eləyirsə, onu şagird müəllimdən qorxmur, sualına cavab verir, müzakirə eləyir, etiraz eləyirsə, ən yaxşı kurikulum elə o eləyir.